Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və Azərbaycanın sabiq hərbi prokuroru Xanlar Vəliyevin qardaşı Şahmar Vəliyevin Rusiyanın Yesuntiki şəhərində təsis etdiyi Rusel və Rusel Park şirkətləri ötən il üçün maliyyə hesabatlarını açıqlayıblar. Yenavaz.com şirkətlərin maliyyə hesabatlarına istinadən xəbər verir ki, Rusel şirkəti 2024-cü ili 526 min rubl xalis mənfəətlə, Rusel Park şirkəti isə 342 min rubl xalis zərərlə başa vurub. Məlumat üçün bildirək ki, yaşayış və qeyri-yaşayış binalarının tikintisi ilə məşğul olan şirkətlərin yeganə təsisçisi Şahmar Vəliyevdir. Direktor isə Olqa Kərimovadır. Şahmar Vəliyev 2017-ci ildə keçirilən Rusiya-Azərbaycan regionlararası forumu çərçivəsində Kislovodski şəhərində Rusiya sanatoriyasının tikintisi ilə bağlı müqavilə imzalayıb. Rusiya mətbuatının yazdığına görə Rusiya sanatoriyasının tikintisinə 2018-ci ildə başlanılıb və 2021-ci ildə başa çatdırılıb. Qeyd edək ki, Azərbaycanda da Rusel adı ilə fəaliyyət göstərən və Şahmar Vəliyevə məxsus şirkət var. Şahmar Vəliyevin direktor olduğu Rusel şirkəti dövlət qurumlarının keçirdiyi müxtəlif tenderlərdə qalib olub. Xətai rayonundakı Rusel Plazanın da Şahmar Vəliyevə məxsus olduğu bildirilir. Bundan başqa Şahmar Vəliyev Rusel şirkəti ilə eyni ünvanda yerləşən Aznefteş ASC-nin də prezidentidir. Onu da qeyd edək ki, dünən Xanlar Vəliyevin hərbi prokuror kimi səlahiyyət müddəti başa çatıb. Bu gün isə Xanlar Vəliyevin Konstitusiya Məhkəməsinin hakimi təyin olunması ilə bağlı təqdimat Milli Məclisə daxil olub.